Belə qanda xüsusi karantin rejiminə uyğun olaraq lazımi tədbirlər davam etdirilir. Polis əməkdaşları tərəfindən mütəmadi olaraq küçə və prospektlərdə post patrul maşınlarından səs gücləndiricilər vasitəsilə operativ qərargahın tələbləri səsləndirilir. Həmçinin qonşu rayonlarla sərhəddə postlar qurulub. Rayona giriş çıxış polis əməkdaşları tərəfindən nəzarətə götürülüb. Bundan başqa əhalinin sıx toplaşacağı ərazilərdə polis tərəfindən müşahidə altında saxlanılır. Sakinlərin ara məsafəsi saxlamaları, təhlükəsizlik qaydalarına əməl etmələri tövsiyə olunur. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən aparılan xidmət zamanı xüsusi karantin rejimi dövründə qaydalara əməl etməyən sakinlər də aşkar edilib. Qayda pozanlar arasında 1988-ci il təvəllüdlü Beylarov Rövşən Fehruzoğlu yaşı obyektinin qanunsuz fəaliyyəti ilə bağlı birinci dəfə cərimə olunsa da, eyni əməli təkrar törətdiyi müəyyən edilib. Həmçinin polisin tələbinə məhəl qoymayan iki nəfər şəxs 1986-cı il təvəllüdlü Həsənov Kənan Akifoğlu və 1980-ci il təvəllüdlü Həsənov Rəşad Əfqanoğlu saxlanılıb. Adı çəkilən 3 nəfər Beyləqan rayon məhkəməsinin qərarı ilə inzibati qaydada həbs edilib. Ümumilikdə karantin dövrü ərzində Beyləqan rayonu ərazisində tələblərə məhəl qoymayan 82 nəfər şəxs aşkar olunub. Nəyə görə burada saxlanıb? Saç suyu almayı bilirsiniz. Bunun özünü təqdim edən arası açıb. Bəylərov Rövşən Fehruzoğlu. Mən Dünyalılar rayonunda yaşayıram. Sadəcə obyektizmə məxsus olan obyekti astığım yerdə gəldilər, məni tutdular. Və mən bir dəfə pozmuşdum karantin qaydalarını. Mən xahiş edirəm ki, heç kim karantin rejimi pozmasın və buna əməl eləyək və özünüzü gözləyək. İki dəfə necə oldu, ikinci dəfə necə oldu? Bir dəfə gəldilər, mənə tutdular, dedilər ki, olmaz belə şey. Prokuratur yazdılar mənə, sonra mən və bir daha yenidən bir daha açdım mən onu. 10 günlüyə də mənə həbs edirlər, yəni gəlməyəndə bura əməlləmək lazımdır. Sağ olun. Özünü təqdim edirəm. Bəli, onu Rövşət Yarız oldu. Mən Beyləqan rayonu yuxarı Aran kənd sakini Ramazanlı Vüsal Əvoğlu 18 aprel 2020-ci il tarixdə 81.03-ə 3 dəfə səhvən SMS göndərməklə karantin rejiminin qaydalarını pozmuşam. Ona görə mən İnzibati Xətalar Məcəlləsi ilə 100 manat məbləğində cərimə olunmuşam. Mənə baxan vətəndaşlara xahiş edirəm, karantin rejiminin qaydalarını pozmasınlar, bu bizim sağlamlığımız üçündür. Mən Həsənov Rəşad Əfqanoğlu, Beyləqan rayon sakini. Dəfələrlə polis əməkdaşları tərəfindən xəbərdarlıq olmağına baxmayaraq, karantin rejimini pozmuşam. Məhkəmə tərəfindən 10 sutka həbs almışam. Bu əməlimdən də peşmanam. Xahiş edirəm, heç kim çölə çıxmasın. Xahiş edirəm, heç kim çölə çıxmasın. Əməl edirsiniz.